Resurs mərkəzlər bizim üçün çox önəmli bir layihədir. Ona görə ki, biz başlayanda əslində heç inanmırdıq ki, qadınlar belə bir maraq göstərəcək. Amma əsas birinci sorğudan sonra bir çox qadınlar həmən o bölgələrdə, harada ki, bu biz mərkəzləri yaradırdıq, onlar cəlb olundu və o ilk bizim görüşdə biz hiss elədik ki, doğrudan da o qədər istedadlı xanımlarımız var. Al qabiliyyətləri var, gözəl şeylər yaradırlar. Amma onlar üçün balaca bir imkan yaratmaq lazımdır ki, onlar sonra artıq sərbəst özləri işləyə bilsinlər. Və bu layihə çərçivəsində burada biz BMT-nin bir neçə təşkilatları ilə, bir neçə beynəlxalq təşkilatları ilə birgə və əsasən də bizdə icra hakimiyyətlərinin çox böyük dəstəyi oldu. Və o yerlər ki seçildi, orada qadınlar üçün o resurs mərkəzlər yarandı, onlar orada treninglər keçdilər. Biz belə biznesdə artıq tanınmış xanımları da dəvət elədik ki, onlar kömək eləsinlər, örgətsinlər, desinlər hansı risklər var, bank sistemi ilə necə işləmək lazımdır. Qadın assosiasiyalarını cəlb elədi, bizim bilirsiniz ki, ümumiyyətlə bir neçə belə bir qadın assosiasiyalarımız yaranıb, böyük assosiasiyalardır və o cümlədən də kənd yerlərini, qadınlarının öz assosiasiyası yaranır. Onlar çox böyük dəstək verirlər. Bunlar hamısı birlikdə ABAD sistemi ki, bu yaranan məhsulları biz harasa deməli, göndərməli, nəysə ki, qadınlara kömək eləməli ki, bu satışa qoyulsun və s. Bax, bunlar hamısı birlikdə dövlət siyasətinin böyük bir doğrudan da istiqamətidir ki, bugün Azərbaycanda bu qadınlar üçün bütün şəraitlər yaranıb.